tapşırıq nömrəsi 7-dir. İnsanın baş beyin yarımkürələri qabığının sol hissəsində 10 milyard hüceyrənin sinir impulslarının ötürülməsində iştirak edə bildiyini qəbul etsək, baş beyin yarımkürələri qabığı hüceyrələrində neçə cinsi xromosom olur? Bu məsələni həll etmək üçün biz mərhələlər şəklində edəcəyik. İlk öncə isə bir dənə beyin yarımkürəsi qabığı çəkərik, onu iki hissəyə bölürük sağ isə və sol isə. Məsələdə deyir ki, sol hissədə 10 milyard hüceyrə var. Yazıram 10 milyard hüceyrə. Əgər 10 milyard hüceyrə solda varsa, sağda da 10 milyard hüceyrə olacaq. Uşaqlar, biz bilirik ki, sinir hüceyrəsinə adlanır neyron. Neyronun funksiyası nədir? Neyronun funksiyası sinir impulslarını ötürməkdir. Hər bir neyron ətrafında isə onun 10 ədəd P hüceyrəsi var yazıram P hüceyrəsi. P hüceyrələrinin funksiyası nədən ibarət idi? P hüceyrələrinin funksiyası isə bu sinir hüceyrələrini, yəni neyronların dayağını təşkil etmək, onları qidalandırmaq və müdafiə etmək. Əgər mən neyronları x ilə işarə etsəm, p hüceyrələri olacaq 10x. Çünki bir dənə neyronun ətrafında 10 dənə p hüceyrəsi var. Bəs sinir toxuması nə idi? Sinir toxuması neyronlardan və p hüceyrələrdən təşkil olunmuşdur. Yəni neyronun üzərinə gəlinsin p hüceyrə = sinir toxuması. Əgər neyronları x ilə, P hüceyrələri 10x ilə işarə etsəm, sinir toxumasını 11x ilə işarə edə bilərəm? Bəli, edə bilərəm. Deməli, sinir toxuması olacaq 11x. İndi məsələdə isə bizim əsas fikir verəcəyimiz isə 10 milyard hüceyrənin sinir impulslarının ötürülməsində iştirak edə bildiyini qəbul etsək, sinir impulslarının ötürülməsində iştirak edə bilirsə bu 10 milyard hüceyrə. Demək, bu hüceyrələr nədir? Neyronlardır. Böyük yarımkürələr qabığında isə sağ və solda 20 milyard hüceyrə var. Əgər 20 milyard hüceyrə neyron varsa, peç hüceyrələri 10 dəfə ondan çoxdur eləyəcək 200 milyard sinir toxuması eləyəcək 220 milyard. Başqa üsulla da bu 220 milyardı tapa bilərəm. Əgər mən 20 milyardı x ilə işarə etsəm, onda 11x-i necə tapacım? Bunu isə z ilə işarə eləyək. z bərabərdir 20 milyard vururam 11x-ə bölürəm xə. Cavab eləyəcək yenə 220 milyard. Kimin üçün hansı üsul asandırsa, elə tapa bilər. Tapdım ki, böyük yarımçırələrin qabığında mənim cəmi 220 milyard hüceyrə var. Daha sonra nəyə fikir verməliyəm? Mən bilirəm ki, bir dənə insanın somatik hüceyrəsində, bir hüceyrəsində neçədən xromosom var? Bəli, 46 xromosom var. Bu 46 xromosomun 44-ü autosomdur. Nə idi? Autosom xromosom, kişi və qadınlarda bir-birindən fərqlənməyən xromosom dəsti. İkisi isə cinsi xromosomlar idi. Məsələdə isə məndən cinsi xromosomları soruşur. Ona görə də yazıram. Əgər bir hüceyrədə 2 dənə cinsi xromosom varsa, bəs 220 milyard hüceyrədə nə qədər cinsi xromosom olacaq? X x bərabərdir 220-ni vururam 2-yə, bölürəm 1-ə. Cavab eləyəcək 440 milyard.